Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Müğənni Aysun İsmailova sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Big Az xəbər verir ki, müğənni Instagram hesabında yeni görüntülərini paylaşıb. Görüntülərdə Aysun 14 kilo kökəldiyini etiraf edib. Onun bu paylaşımı izləyicilərin marağına səbəb olub. Həmin fotoları təqdim edirik. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalana bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.